sahibkarlıq fəaliyyəti ilə məşğulam. 1989-cu ildən sonra bu işlə məşğulam. Bu pandemiya dövründə əlaqədar olaraq indiki bu sahibkarlara dövlət tərəfindən böyük dəstək gördük. Biz bu işlə məşğul olan biz belə bir hadisə gözləmirdik doğrusu. Ancaq ki da bu hadisə oldu bu virusla əlaqədar. Ona görə də dövlət bizə çox böyük dəstək vurdu. Həm də mən də sahibkar kimi öz dövlətdən dəstəyimi aldım. İşçilərimi işdə saxlamışam, iş fəaliyyətim davam elətdiririk. Pandemiyaya ilə qarşı mübarizə apardıq hər gün. Neçə telefonuma mesaj gəldi ki, siz fəaliyyətlə bağlı sahibkarlığa bu qədər fond pul ayrılıbdır. Gev puludur, bankdan müraciət, Kapital Bankı müraciət elədim, gev pulu buradan götürdüm. Cənab Prezidentin atdığı adımları çox gözəl qiymətləndiririk. Necə ki, hər daim sahibkarların yanında olduğu kimi bu işdə də sahibkarlığa öz töhfəsini verdi. Sağ olsun dövlətimizdən minnətdarıq.